Astoria restoranı sizə yüksək xidmət, qərb və milli mətbəx və canlı musiqi təqdim edir. Biz qonaqlarımızın rahatlığı və yüksək əhvalı üçün əlimizdən gələni əsirgəmirik. Rahatlığın sərbəst mühitinə baş vurun. Gənclərin xoş saatlarını daha da maraqlı etmək üçün DJ-lərin musiqi tərtibatı sizi valeh edəcək. Buyurun, siz də gəlin, biz sizi gözləyirik.